Salam əziz tələbələr, yenə bir izah videosu ilə qarşınızdayıq. Qəbula daha öncə düşmüş bir neçə sual izahına baxmış olacaq. Yenə bu videoda bu suallar yenidən imtahanda istifadə oluna bilər deyə hər birinin izahı sizin üçün vacibdir. Ona görə diqqətlə baxmalısınız. Deməli, birinci sualımızdan başlayırıq. Yazılıb ki, qanuna uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Cədvələr mövzusu ilə bağlı bir sual tipidir. Baxın, mütləq diqqətli olmalıyıq bu tip suallarda. Adətən sətir-sətir və ya üstün-üstün bir qayda-qanunluq çıxır, amma diqqətlə baxmış olsaq, baxın, burada müəyyən bloklara ayrılıb verilmiş cədvəlimiz. Deməli, bu bloklarla da ayrıca işləmiş ola bilərdik. Mən indi vermiş blok daxilində olan ədədlərə baxmış olsaydım, 23, 16, 30, 55, digər tərəfdə baxın 66 var, 4 var. Gah böyük, gah kiçik ədədlər verdim. Bir qayda-qanunluğu tapmaq çətin olursa bu tip testlərdə mütləq düşünməlisiniz ki, ədədin rəqəmlərinə böyük ehtimal ayrı-ayrı baxıb. Yəni buna 23 kimi yox, 2 və 3 kimi baxır. Mən indi vermiş bütün rəqəmləri ayrı-ayrı toplasam 2 plus 3, 5, plus 1, 6, plus 6, 12, plus 3, 15, plus 0, 15. Baxın, burada da plus 10 var. Nə alınır? 25 alınır. Yəni verilmiş bütün rəqəmləri topladıqda xananın içindən, blokun içindən nə alınacaq? 25 alınacaq. Yenə sağ tərəfə baxacağam bura. Baxın, 6 plus 6, 12. 4 burada 16. 4 buradan alınacaq. 25 də burada 25. Yenə verilmiş rəqəmlərin hamısını toplasam 25 verəcək. Deməli, hər hansı bir blok daxilində olan ədədin rəqəmlərinin cəmi 25-ə bərabər olmalıdır. Eyni qaydada sağ tərəfə hesablayacağım. 2 plus 3, 5. Daha sonra 9 plus 0, 9. 6 plus 0, 6. Bu bizə neçəni verir? 5 plus 9, 14. 6 da burada 20. Deməli, burada olan ədədin rəqəmlərin cəmi neçəyə bərabər olmalıdır? 5-ə bərabər olmalıdır. O da yeganə hansı variantda var? Məsələn, D variantında var. Əgər burada 14 yazılmış olsaydı, 1 plus 4 bizə 5-i verərdi. 20-nin üstə 5 gələndə 25-i vermiş olacaq. Deməli, cavabımız oldu D variantı. Növbəti sualımız analogiya mövzusu ilə bağlıdır. Baxın, analogiya suallarını mütləq ardıcılığa diqqət yetirməlisiniz. Eyni zamanda xüsus olaraq mənasına da baxmalısınız. Adətən mənfi məna, müsbət məna bu tip qayda-qanunluqlara xüsusən diqqət yetirir. Baxın, şimal və cənub sanki bir-birinin əksidir. Biri yuxarıdadır, biri aşağıdadır. Biri soyuqdur, biri istidir. Bu şəkildə baxacaq. Elə birbaşa variantlara baxsaq. Baxın, payız qışın birbaşa əksi deyil. Biz sanki bunu fəsili 4-dən 4 kimi düşünsək. Bura yaz düşər, baxın, bura yay düşər. Bura payız düşər, burada qış düşər. Elə deyil. Sanki belə bir uyğunluq qurmalıyıq. Eyni zamanda bura şimaldır, bura cənubdur, bura şərqdir, bura da qərbdir. Eyni asılılığı tapmalıyıq. Necə ki şimalla cənub bir-birinin əksidir, yayla da qış bir-birinin əksi olmuş olacaq. Variantlara diqqətlə baxmış olsa baxın, qışın əksi birbaşa nədir? Yaydır. Eyni zamanda şimal sanki soyuqdur, mənfidir, cənub istidir, müsbətdir. Qış soyuqdur, mənfidir, yay istidir, müsbətdir. Həqiqətən B variantı birbaşa uyğun gələcək deyə B-ni götürmüş olacaq. 6-cı suala baxırıq, 6 nömrəli sualda. Baxın, 2 dənə işarənin bir-birinə vurduqda 56 almışam. 56 hansı ədədlərin hasili şəklini düşünə bilərəm? 7 və 8 kimi düşünə bilərəm? 4 və 14 kimi düşünə bilərəm? Amma ilkin olaraq 7 və 8-i düşünəcəm. Çünki aşağıda baxın, bu işarədən yenidən istifadə etmişəm və 48 almışam. Mən 14-ü nəyəsə vursam, 48 ala bilmərəm. Böyük ehtimal bu 4 ola bilər deyə düşünəcəm. Eyni, daha doğrusu bu neçə ola bilər deyə düşünəcəm. 8 ola bilər deyə düşünəcəm. Bu 8 olardı, burada 7 olardı. 7 dəfə 8, 56. İndi bu 8 olsa, bu 6 olar. 6 dəfə 8, 48. Aşağıda 4-dəsə bir problem qalmır. Deməli, kvadrat 6-dırsa, baxın, yuxarı şəkildə onun üst bucağı da 7 demişdim. Həqiqətən üst bucaq da 7 olsa, 7 dəfə 6, 42. Həqiqətən ödəmiş olar. Deməli, mən indi nə edəcəm? Verilmiş işarələrinin qiymətlərini yerinə yazacağım. Üst bucaq yuxarı şəkildə onda 7 idi, aşağı şəkildə olan 8 idi, kvadrat isə 6 idi. 7, 1, 8, 15, üstə də 6 gəlində 21 alınır. Deməli, cavabım D variantı 21-dir. Çox da yəni mürəkkəb, böyük ədədlər düşünməyinizə ehtiyac yoxdur. Növbəti sualımız fəzə fiqurlarla bağlıdır. Bu tip suallarda dedik ki, qarşı üzlər kubun yığılış formasında eyni anda görsənə bilməzlər. İxtiyari bir kubun 3 üst qarşı üzü olur. Şərtdə qarşı üz və ya paralel üz. Hər ikisini yaza bilər, ikisi də eyni anlayışdır. Qarşı üzlər hansılardır? Aralarında bir tərəf qalan və bir-birinə toxunmayan iki dənə üz qarşı üzdür. Baxın burada. S ilə X hərfi qarşı üzlərdir. Aralarında bir tərəf var və onlar bir-birinə toxunmur. Deməli, S ilə X hərfi qarşı üzlərdir. Növbəti, baxın, Y ilə buradakı W qarşı üzlərdir. Çünki aralarında bir tərəf var və onlar bir-birinə toxunmurlar. Növbəti qarşı üzlərim hansılar olacaq? Geridə qalanlar N və M olacaq. Baxın, aralarında bir tərəf var və onlar bir-birinə toxunmur. N-in qarşı üzü M-dir.
Bu qarşı üzlər və ya paralel üzlər kubun yığılış formasını, yəni variantlarda verilmiş hallardır. Eyni anda görsənə bilməzlər. Görsənə bilərsə yanlışdır. Çünki bunlar eyni anda görsənilərsə bir-birinə toxunurlar. Amma mən görürdüm ki, S ilə X hərfi bir-birinə heç bir halda toxunmur. Çünki aralarında bir tərəf var. Deməli, yenə də toxunmamalıdırlar. Gəlib variantlara baxıram. Məsələn, A variantı yanlışdır. Çünki baxın, W ilə Y eyni anda görsənib. Onlar burada bir-birinə toxunurlar. Amma mən demişdim ki, onlar qarşı üzdür və qarşı üzlər kubun yığılış formasında eyni anda görsənə bilməzdilər. A-nı sildim. Baxın, D variantında yenə həmin 2 dənə hərf bir-birinə toxunur. Yanlışdır, D-ni sildim. Növbəti baxıram məsələn nəyə? S ilə X hərfi bir-birinə toxunmamalıdırlar. Verilmiş baxın bu qarşı üzlər nə SX, nə YW, nə də NM. Qalan variantların heç birində eyni anda görsənməyib. Deməli biz qarşı üz qaydasının 2 dənə variantı sildik, digərləri qaldı. Deməli başqa bir əlavə qaydadan istifadə etməliyik. Bu da nədir? Şəkil münasibətlərində də bununla bağlı danışmışdıq. Fiqur bütöv şəkildə fırlanırsa bağlantılarımız qopmur. Kub bütöv bir fiqurdur. Bütöv şəkildə hərəkət etdirirəm deyə onun bağlantıları qopa bilməz. Yəni bu nə deməkdir? Məsələn, baxın tutaq ki, S-in bu ön hissəsi hara baxır? Y-in yanına doğru baxır. S-in ön hissəsi Y-in yanına doğru baxdığı üçün hər zaman hansı istiqamətdən baxsam da S-in ön hissəsi Y-in yanına doğru baxmalıdır. Başqa bir yerə baxa bilməz. Məsələn, mən C variantına baxıram ki, S-in ön hissəsi baxın N-in yanına doğru baxıb, N-ə doğru baxıb. Amma mən diqqətlə baxsam, S-in təpə nöqtəsi N-in altına baxırdı. Buradakı bağlantım tamamilə fərqli idi. Burada isə S-in təpə nöqtəsi hara baxır? W-yə doğru baxır. Deməli C variantı doğru deyil, bağlantım yanlışdır. Daha sonra digər variantları yoxlamış olsaq, məsələn, hansı variantda yanlışlıq görə bilərik? Diqqətlə baxsaq, Y variantı yanlışdır. Y variantı nəyə görə yanlışdır? Baxın, mən bu M hərfini bir dəfə açmış olsam, bu Y-in altına gətirsəm necə olacaq? Baxın, bu şəkildə bir M hərfi yazılır, belə deyil. Mən bunu sağa doğru bu xətt boyunca açdıqda bu nöqtəni sabit saxlayıram. Bu yan tərəf gəlib baxın, bu yan tərəfdən birləşir sanki. Bu zaman M hərfi alır baxın belə bir vəziyyəti. Bu zaman Y-in baxın bu aşağı tərəfə hara baxır? M-in yanına doğru baxır. Deməli Y-in baxın bu alt tərəfi M-in yanına baxır deyə yenə hansı istiqamətdən baxsam eyni yerə baxmalı idi. M-in yanına doğru. Həqiqətən B variantında Y-in bu alt tərəfi M-in yanına doğru baxırdı, amma Y variantı yanlış idi. Çünki Y-in bu alt tərəfi M-in alt hissəsinə baxırdı. Alt hissəsinə yox, məhz yan tərəfinə baxmalı idi. Ona görə artıq yenidən silən kimi doğru cavabımız B variantı olaraq qalmış olacaq. Növbəti bir suala baxaq. Şəkil ardıcıqlarla bağlı bir sual tipimizdir. Biraz qarışıq görünə bilər, amma diqqətli olmuş olsaq çox da çətin bir sual deyildi. Baxın, sütun sütun baxacağım sanki buna. Bu mənim birinci sütunumdur. Birinci sütunda və ya birinci sütun demək, A sütun deyəcəm buna. Baxın, A sütunumda olan bu şəkillər növbəti hissədə hardadır? Həmin şəkillər burada ikinci yerdədir. Baxın, buradadırlar. Eyni fiqurlardır. Ulduzdur, pil üstü ay paradı. Ulduzdur, pil üstü ay paradı. Deməli, burada birinci yerdə idilər, burada ikinci yerdə idilər. İndi harda olarlar? Növbəti şəkildə isə üçüncü yerdə, yəni sonuncu sütunda gəlib olacaqlar. Baxın, bu hissəyə düşəcəklər. Gəlib baxıram sonuncu hissəyə. Harda, baxın, bu üç fiqur yoxdursa, onları siləcəm. Baxıram ki, A-da həmin üç fiqur var. Amma baxın, B variantında həmin üç fiqur yoxdur. Dedim ki, pil üstü ay paradı və nə olmalıdır? Pilus, aypara və ulduz olmalıdır. Burada aypara və ulduz verilməyib. Deməli, B-ni sildim. Yenə baxın burada. Ulduz var, aypara ilə pilus yoxdur. S-ni sildim. Baxın, yenə Y variantında. Ancaq pilus var, aypara ilə ulduz yoxdur. Sildirəm. Baxın, burada da aypara ilə pilus var, ulduz yoxdur. Ulduz burada qalıb, birinci hissədə qalıb. Yanlışdır. Deməli, bu üç sənə fiqurum burada birinci yerdə idi, burada ikinci yerdə idi, indi burada üçüncü yerdə gəlməli idi. Baxın, A variantında gəldilər. Daha sonra baxın ikinci hissədə olan fiqurlara. Məsələn, bunlara. Məsələn, bunlara da B fiqurları deyirəm. B fiqurları burada ikinci yerdə idi, burada üçüncü yerdədir. İndi harada olmalıdır? İkinci yerdə gəldi, üçüncü yerdə gəldi, indi birinci yerdə gəlməlidirlər. Baxın, üçü də birinci yerdədir həmin fiqurların. Növbəti, bu fiqurlara baxın, hamısı sondadır. Hamısı birinci yerdədir, indi hamısı harada olmalıdır? İkinci yerdə olmalıdır. Həqiqətən A variantında hamısı ikinci yerdə gəlib, deməli, həqiqətən A variantı tamamilə doğru variantdır. Və keçirəm 9-cu suala. Yazılıb ki, 50-yə qədər olan natural ədədlərdən neçəsinin yazışında 4 rəqəmindən istifadə olunub? Baxın, konkret olaraq bilməlisiniz ki, 1-dən 99-a qədər istənilən rəqəmlər, rəqəmlər deyəndə biz, baxın, 0 və 9 arası nəzərdə tuturuq. Deməli, amma biz nəyə baxacaq? 1 və 9-a baxacaq. 0 demək olar ki, imtahanlarda heç soruşmur, ehtiyac yoxdur onu düşünməyə. 1-dən 9-a qədər olan rəqəmlərdən, bu rəqəmlər, 1.99 parçasında cəmi neçə dəfə istifadə olunur? 20 dəfə.
Baxın, əgər hər hansı bir rəqəmi soruşsa ki, bu rəqəm 1.99 parçasında neçə dəfə istifadə olunur, biz 20 deyəcək. Amma yox desə ki, məsələn, bu rəqəm neçə ədədin yazışında istifadə olunub həmin parçada, bu zaman 19 deyəcək. Bu nəyə görə belə olur? Saya bilərsiniz, amma saymağa ehtiyac yoxdur. Məsələn, burada 4-dən söhbət gedir. Əgər soruşsa ki, 1.99 parçasında neçə ədəd 4 rəqəmindən istifadə olunub, 20 olacaq. Nəyə görə? Burada 4 də var, 14 də var, 24, 34, sonra baxın 41, 41-dəki 4, 42-dəki 4, 44-də 2 dənə 4 var, bunları nəzərə almayan tam 94-ə qədər. Hamısını saysaq, 4-lərin sayı olur 20 ədəd. Yox, əgər sual bu şəkildə olsaydı ki, bəs neçə ədədin yazılışında 4 rəqəmindən istifadə olunub, bu zaman 19 olurdu. Nəyə görə? Çünki 44-dəki 4-ü bir dəfə nəzərə alır. Çünki neçə ədədin yazılışı deyirsə, 44 ədədin bir dənə ədəd kimi düşünür. Ona görə artıq burada 20 ədəd yox, 19 ədəd olur. 44-ü bir dənə hesablayıram deyə. İndi burada yazılıb ki, 50-yə qədər olan natural ədədlərin neçəsinin yazılışında 4 rəqəmindən istifadə edib. Deməli, neçəsinin yazılışında istifadə edib deyə mən 44-ü bir dəfə nəzərə alacağım. 44-ü bir ədəd kimi baxacağım. Burada məndə 4-ün sayını soruşmur. 4-ün hansı ədədlərin içərisində olduğunu soruşur. Neçə ədədin içərisində olduğunu soruşur. Bilirdim ki, 1.99 parçasında neçə ədədin yazılışında 4 var? 19 ədədin yazılışında 4 var. İndi mənə isə 1.50 parçası verib, 1-dən 50-yə qədər. 1.50 arasında onları saymağım çətindir, amma 50-dən 99-a qədər onları saymağım asandır. 50-dən sonra hansı ədədlərin yazılışında 4 var? Baxın, 54-də var, 64-də var, 74-də var, 84-də var və 94-də var. 1, 2, 3, 4, 5. 5 dənə ədədin yazılışında 4 var. Hansı ki 50-dən 99-a qədər. Ümumi 1.99 parçasında neçə ədəd idi? 19 ədəd idi. Deməli, mən indi nə edəcəm? 19-dan 5-i çıxacam, hansı ki mənə lazım olmayanları geridə qalacaq neçə? 14. Cavabım da olacaq C variantı. Daha rahat başa düşmək istəyirsinizsə, baxın, bu şəkildə yazacaq. İndi, ədəd oxu çəkirəm. Mən 1-dən 99-a gəlməliyəm. Bilirəm ki, 1-dən 99-a qədər cəmi 19 ədədin yazılışında 4-dən istifadə edib. İndi isə məndən 1-dən 50-yə qədər olanı soruşur. Baxın, buradan bura qədər olanı soruşur. Mən deməli, burada 50-dən 99-a qədər olan neçə ədədin yazılışında 4-dən istifadə edibsə onları sayıram. Və sayıb görürəm ki, burada neçə ədəd oldu? 5 dənə oldu. 54 idi, 64, 74, 84 və 94 idi. 5 dənə idi. Deməli, baxın, buradan bura qədər neçə dənə mənim 4-üm var? 5 dənə. Ümumi isə neçə dənədir? 19 dənədir. Deməli, mən burada olan bütöv 19-dan, bu 5-i çıxanda bura neçəsi qalır? 14 qalır. 14 dənə burada, 5 dənə burada. Cəmi neçəni verəcək? 19 verəcək. 1.50 parçasını soruşur, deyə cavabım 14, C variant olmuş olur. Bir də nəyə xüsusən diqqət yetirdik? Neçə 4 rəqəmindən istifadə etsə, demiş olsa, istifadə edib demiş olsa, bu 20 olardı. Neçə ədədin yazılışında, yəni ədədlərin neçəsinin yazılışında 4-dən istifadə edib deyirdisə, bu 19 olardı. Eyni zamanda 5-dən də istifadə etsə eyni qayda 6, 1 fərqi yoxdur. 1-9 arası rəqəmlərin hamısında bu ədədlər doğru olmuş olacaq. Növbəti suala baxırıq. Yazıb ki, hərflərin sırası pozulmuş 5 sözdən 4-ü arasında məntiqi əlaqə vardır. Fərqli sözü tapın. Diqqətlə baxsaq, A variantında publisist yazılıb. Publisist. Növbəti, B-də sosialist yazılıb. Daha sonra, C variantında imperialist yazılıb. Növbəti, D-də kapitalist yazılıb. Və sonda, E variantında kommunist yazılıb. İndi baxın, fərqli variant tapmalıyam. Sosialist, imperialist, kapitalist və kommunist. Sanki bunlar müəyyən sosial iqtisadi quruluşlardır. Publisist isə artıq ədəbiyyatla bağlı bir söz olmuş olacaq. Yəni bu müəyyən publik sahədə müəyyən fəaliyyət göstərən bir şəxsindən söhbət gedir. Yəni burada sosial iqtisadi quruluşdan söhbət gedir. Deməli, publisist artıq fərqli variantdır. Ona görə A-nı götürmüş oluruq. Müəyyən qədər söz bazamız yaxşı olmalıdır ki, bu sözləri sürətli şəkildə tapa bilək. Növbəti bir suala baxırıq. Yazıb ki, hansı ildə alma armud yığma arasındakı fərq
5970 kg olub. Diqqətli olmalıyıq bu tip suallarda. Biraz çaşdırıcı olurlar. Xüsusən cədvəl qrafik diaqramla bağlı suala görəndə birinci baxın, buradakı anlayışlara baxmaq lazımdır. Çünki adətən bizi baxın, burada yanılda bilir sual. Baxırıq ki, birində kilogram verilib, birində sentiner verilib. Biz də bilirik ki, bizim 100 kilogramımız nəyə bərabərdir? 1 sentinerə bərabərdir. Buna diqqət yetiririk. Ayrı-ayrı ölçü vahidləridir. Sentiner kilogramdan daha böyükdür. Deməli, yazılıb ki, hansı ildə alma və armud yığım arasındakı fərq 5970 kilogram olub. Baxın, aradakı fərq buna bərabər olmalıdır. Gəlib baxıram. Deməli, mən almadan armudu çıxıramsa, nə qədər fərq yaranacaq? 5970. Alma çıxsın armud, bərabərdir 5970-ə. Deməli, 5000-dən çox bir fərq yaranıb. Deməli, 6000-dən çox olmalıdır ki biri. Ondan bir ədədə çıxın, 5970 qalsın. Diqqətlə baxsam, 6000-dən çox burada alma harda var? Baxın, 2006-cı ildə. 2006-cı ildə mənim nə qədər alma yığımı olub? 60 sentiner. Mən də bilirəm ki, mənim 100 kilogramım 1 sentinerdir. Bəs 60 kilogramım neçə, 60 sentinerim neçə kilogram olacaq? 6000. Sanki 60-ı vuracaq 100-ə. Deməli, 6000 kilogramım mənim 60 nədir sentinerdir. Bu halda 60 sentinerim 6000 kilogramdır. 6000 kilogramdan nəyə çıxacam? 2006-cı ildəki armud yığımına çıxacam. Gəlib baxıram ki, 2006-cı ildə olan armud yığımı 30 kilogramdır. Həqiqətən 6000-dən 30 kilogram çıxanda biz 5970 almış oluruq. Və biz də deyəcək ki, bu əsasən 2006-cı ildə alma yığımı ilə armud yığımı arasındakı fərq nə qədər olub? 5970 olub. 2006-cı ildə cavabımız da məhz 2006 olmuş olur. Növbəti izah videolarında görüşənə qədər hələlik.